Azərbaycanın nəğməkar xalq şairi Süleyman Rüstəm yaradıcılığının bütün əsərləri sevgidən, ilhamdan qaynaqlanır. Çox görkəmli nümayəndələrdən biri olub. Onun hər bir əsəri ədəbiyyatımızın solmayan səhifəsini təşkil edir. O, 20-ci əsr Azərbaycan poeziyasının coşqun ruhlu şairlərindən biri olub. Süleyman Rüstəm öz yaradıcılığında Azərbaycanın bütün dilbər güşələrini vəsb edib. Vətənə, torpağa məhəbbət, əməyə qiymət onun poeziyasının mayasını təşkil edib. Süleyman Rüstəm 1906-cı il martın 12-sində Bakıda kasıb dəmirçi ailəsində dünyaya göz açıb. Kasıb uşaqlığı keçməsinə baxmayaraq, ədəbiyyata, poeziyaya böyük marağı olub. Yaradıcılığında fəhlə, kəndli əməyi, torpağa və zəhmətə qiymət verməyi öz poeziyasında işıqlandırıbdır. Ana və Paçdalyon. 4 ay vardı, ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Sorurdu, balam hanı, hər cəbhədən gələndən. Ondan xəbər gəlməyir, xəbər gəlir öləndən. Yerə mi batdı oğlum, göyə mi çıxdı oğlum? Bəlkə mən yanılmışam, əzəldən yoxdu oğlum. El bilir uşaqlıqdan o naxələf olmayıb. Ürəyimə damıb ki, oğlum tələf olmayıb. Səbəb nədir ki, yazmır anaya bircə kağız? Oğul, oğul, deməkdən qabar oldu dilağız. Qəlbindəki ilk yara taza idi, bu ilki idi. Onu bu hala salan novarı idi, ilki idi. Azərbaycana gəlsin. Vətənimin seyrinə çağırıram illəri. Sərvət görmək istəyən Azərbaycana gəlsin. Bəzənib başdan başa şəhərləri kəntləri. Cənnət görmək istəyən Azərbaycana gəlsin. Qanımızdan dövrədən sədaqətdir sədaqət, günəşdən də parlaqdır gözümdə bu həqiqət, dostuna, qardaşına təmassız bir məhəbbət, hörmət görmək istəyən Azərbaycana gəlsin. Gözəlliklər vətənə gözəllərindən keçir, dostluğun qardaşın təməllərindən keçir, könüllərin müqəddəs əməllərindən keçir, qüdrət görmək istəyən Azərbaycana gəlsin.